Bəzi xəstəliklərin müalicəsində eyni anda bir neçə dərman qəbul etməli oluruq. Bəs bu dərmanların birgə istifadəsinin hansı əks təsiri ola bilər? Artıq bu suala daha rahat və tez bir zamanda mobil telefon vasitəsilə cavab tapmaq mümkün olacaq. Hazırda dərman haqqında məlumat və istifadə qaydaları, eləcə də əks göstərişlər təlimat vərəqində qeyd olunub. Səhiyyə Nazirliyi İctimai Səhiyyə və İslahatlar Mərkəzi və Analitik Ekspertiza Mərkəzi tərəfindən hazırlanan elektron portalda isə dərmanlarla bağlı daha ətraflı informasiya əldə etmək mümkün olacaq. Yəni hal-hazırda çox az pasiyent var ki, onlar 1-2 dərman qəbul edir. Pasiyentlərimiz çoxlu sayda dərmanlar qəbul edir. Xüsusilə yaş artdıqca ahıl yaşlı insanlar daha çox dərmanlar istifadə edirlər və onların menecmenti, o dərmanların idarə olunması, düzgün dozalanması, bir-birinə əks təsir göstərməsi. Çünki elə dərman var ki, onun digər dərmanla bir yerdə qəbulu ya yol verilməzdir, ya da ki, o birisi dərmanın təsirini kəskin şəkildə ya azalda bilir, ya da əksinə kəskin şəkildə artıra bilər. Və bu da o deməkdir ki, həmin onun dərmanın dozası azaldılmalıdır və yaxud o dərman verilməməlidir. Bu proqram vasitəsilə həmin yan təsirləri qabaqcadan görmək, bir çox dərmanlar bir yerdə istifadə olunan zaman hansı qarşılıqlı təsir ola biləcək, onu da əvvəlcədə müəyyənləşdirmək çox asan da olacaq tibb işçiləri üçün. Geniş imkanlara sahib elektron portal həm həkimlər, həm də pasiyentlər üçün olmaqla iki fərqli formada hazırlanacaq. Yəni, hər birinə tamamilə fərqli, detallaşdırılmış məlumat veriləcəkdir. Yəni, pasiyentlər üçün, ailə üzvləri üçün daha az və asan dildə başa düşülən, tibb işçiləri üçün çox detallaşdırılmış və bir çox funksional, yəni funksiyaları olan bir portal istifadəyə veriləcəkdir. Səhiyyə sahəsində elektronlaşdırma olduqca önəmli və faydalı prosesdir. Yeni elektron bazada tibb işçilərinin fəaliyyətini təkmilləşdirmək və asanlaşdırmaqla bərabər, dərmanların təyinatı və dozasında ola biləcək səhvləri minimuma endirməyə kömək edəcək.